Yine Laçın elinin meşhur Minkən kəndində olan Ağ Bulaq Bulağı. Füsunkar gözəlliyi ilə işğaldan azad olunmuş ərazilərdə yenə deyirəm füsunkar gözəlliyi ilə deyərdim birinci yeri bölüşən Ağ Bulaq Bulağı. Bu bulağın həqiqətən mən dadını çıxara bilmirəm. Bəlkə 5 dəfə gəlmişəm bunun üstünə. Amma bu bulağı Minkən kəndində olan insanlar hamısı görüb, çəkilişdə də, yəni burada doğulub o vaxt bulağa başa çatanlar hamısı görüb. Amma buna mənim bu bulaqlar çoxdur Minkən kəndi arasında, həddən artıq çoxdur, sayı bilmir. Amma buna mənim xüsusi bir sevgim var Ağ Bulağa. Suyuna görə mən birinci hesab edirəm. Buradan mənim zövqüm qədər, bəlkə də ondan artıq bu bulağı sevən Akif müəllimə, Səfərov Akifə salamlar göndərir. Yəni, bu bulağın adını çəkəndə adamın sifət titrəyişindən mən bilirəm ki, bu bulaq onun qəlbinin zirvəsindədir. Hava feyrin dərəsidir, yəni dağlıqa da feyrin dərəsidir, yoxası. Deməli, bu ağ çiçəkli yaşıllar hamısı baldırqandır, yəni gözəl malicəvi xüsusiyyətə malik baldırqandır ikisi. Artıq bir hissəsi toxumluyub o sarı görünənlər, bir hissəsi toxumlamıyıb. İndi bulağın gözünün sayını düzü heç kim saya bilmir, yəni görürsünüz, bax soldan bax oradan başlayır bulağın gözləri, ortalardan da yəqin ki çıxır, bax oradan biraz bu tərəfdə bax burada qutarır, sayı bilinmir. Amma bir səbəfə gəlməyəmə baxmayaraq bunun ən göz çıxan gözlərini çəkməmişəm. Bu səfər Allahın köməyinə gür çıxan gözlərində abdelini çəkəcəm inşallah. Yüz faiz içməli su. Və bunlar hamısı təbiətin insanlara verdiyi bir nemətdir. Bu bulaq üçün darıxan tüm Minkənd cəmaatına bu bulaqdan salamlar, əvəzindən su içəcəm, xüsusi sevgisi olanlara salamlar və bu bulağı görmək istəyən bütün insanlıq xüsusiyyəti olan insanlara salamlar. Doymaq olmaz.